Xudafərinlə bağlı erməni tərəfinin yaydığı məlumat dezinformasiyadır. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin yaydığı açıqlamada bildirilir. Ermənistan Müdafiə Nazirliyinin güya döyüşlərin Xudafərin istiqamətində getməsi barədə yaydığı məlumat cəfəngiyyatdan başqa bir şey deyil və bu məlumatın şərh olunmasına heç bir ehtiyac da yoxdur. Bu məlumat Ermənistan ictimaiyyətində hökm sürən qorxunun qismən azaldılmasına hesablanmış dezinformasiyadır deyə açıqlamada qeyd olunur.